Azərbaycan Gənclər Fondu və Tələbə Gənclər Təşkilatı İttifaqının birgə təşkilatçılığı ilə terror hadisəsinin birinci il dönümü ilə bağlı Gəncə şəhərində yürüyüş təşkil edilib. Keçirilən yürüyüşün məqsədi vətən müharibəsi və atəşkəs dönəmində erməni vandalizminin qurbanlarını yad etmək, məqsədli şəkildə döyüş bölgəsindən uzaqda olan, mülkü əhalini hədəf seçən erməni terrorunu dünya ictimaiyyətinə çatdırmaq və bütün beynəlxalq qanunlara zidd olan terror hadisələrini gənclər tərəfindən heç bir zaman unudulmayacağını göstərmək olub. Ölkənin aparıcı gənclər təşkilatlarının nümayəndələri, könüllülər və tələbələrdən ibarət 1000 nəfər gəncin iştirak etdiyi yürüyüş Gəncə şəhərinin mərkəzindən başlayaraq terror hadisəsinin törədildiyi əraziyə qədər davam edib. Yürüyüş zamanı gənclər tərəfindən terror qurbanlarının xatirəsinə şamlar yandırılaraq yad edilib. Bugün Azərbaycan gəncliyi olaraq bu məkana toplaşmaqda məqsədimiz Azərbaycan gəncinin 44 günlük müharibə dövründə Ermənistan silahlı qüvvələri tərəfindən törətdiyi qanunsuz əməllərinə reaksiyasını bildirməkdir. Biz Azərbaycan gəncliyi olaraq erməni tərəfinin həyata keçirdiyi bu cinayətləri şiddətli şəkildə qınayırıq və əsas məqsədimiz öz səsimizi dünya ictimaiyyətinə çatdırmaqdır. Çatdırmaqdır ki, bu həqiqətləri hər kəs görsün və bu cür hərəkətlərin gələcəkdə təkrarlanmasının qarşısını almaq üçün lazımi ölçülər götürülsün. Yürüyüşün yekununda Gənclər Təşkilatının nümayəndələri tərəfindən, media nümayəndələrinin və gənclərin önündə Azərbaycan gəncləri adından bəyanat səsləndirilib. Bəyanatda bildirilir ki, Ermənistan tərəfinin Gəncə, Bərdə, Mingəçevir, Tərtər, Tovuz, Şəmkir, Daşkəsən, Goranboy, Yevlax, Ağdam, Ağcabədi, Beyləqan, Qəbələ, Kürdəmir, Xızı şəhərləri və ətraf yaşayış məntəqələrində yaşayan, mülki əhalini qəsdən hədəf alan hücumlarını şiddətlə qınayır, beynəlxalq ictimaiyyəti zərər çəkmiş vətəndaşlarla həmrəy olmağa və beynəlxalq hüququn norma və prinsiplərini kobud şəkildə pozduğuna görə Ermənistan hökuməti və Ermənistanın yüksək vəzifəli şəxslərinin məsuliyyətə cəlb edilməsi üçün lazımi tədbirlər görməyə çağırır. Gənclər Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında şanlı ordumuzun terror qurbanı olmuş mülki vətəndaşlarımızın qanını yerdə qoymadığını, şəhidlərimizin şücaəti nəticəsində torpaqlarımızın işğaldan azad edildiyini qeyd ediblər.